Tbilisi-dəki Lalomol ticarət mərkəzində silahlı hücuma məruz qalan iş adamı etnik azərbaycanlı Roman İsayevdir. Bu barədə TV Perveli məlumat yaydı bildirilib ki, başından güllə yarası almış biznesmen xəstəxanaya çatdırılıb, həkimlər onun vəziyyətini ağır qiymətləndirirlər. Roman İsayevin süni tənəffüs aparatına qoşulduğu bildirilir. Məlumatlara görə, silahlı şahs ticarət mərkəzində tekstil mağazasının sahibi olan Roman İsayevdən söhbət etmək üçün küçüyə çıxmasını istəyib, lakin sonuncu buna rədd cavabı verib. Bundan sonra şübhəli atəş açaraq onu yaralayıb və daha sonra ərazidən qaçıb. Polisin hazırda cinayətkarı axtardığı yaralanma anı təhlükəsizlik kamerasına düşdüyü bildirilir. Faktla bağlı cinayət işi açılıb.